Ermənistan Rusiyada keçirilən futbol üzrə dünya çempionatının bitməsinə qədər Dağlıq Qarabağda müharibənin başlanmasından narahatdır. Publikas xəbər verir ki, Ermənistan tərəfi Azərbaycan ordusunun təməs xəttində sürətli yerləşmə apardığını, hərbi texnikaların iştirakı ilə mütəmadi təlimlər keçirdiyini iddia edir. Ekspertlər hesab edir ki, cəbhədə son günlər baş verənlər Azərbaycanın futbol üzrə dünya çempionatı başa çatmamış əraziləri hərbi yolla qaytarmaq üçün hərəkətə keçə biləcəyini hesab edirlər, deyə erməni jurnalist Maryam Qriqoryan yazır. Həmçinin qeyd edir ki, Rusiya Dövlət Dumasının sədri Vyacheslav Volodinin Bakıda səsləndirdiyi Azərbaycan Dağlıq Qarabağ münaqişəsində düzgün və konstruktiv siyasətin tərəfdarıdır bəyanatı Moskvanın Bakıya yaxşı münasibətinin göstəricisidir. Erməni politoloq Stefan Safaryan iddia edir ki, Dövlət Dumasının sədri bu bəyanatla Azərbaycanın Lavrov planını dəstəklədiyini, Ermənistanın isə boyun qaçırdığını demək istəyir. Lavrov planı Ermənistanın maraqlarına uyğun deyil, əksinə Azərbaycanın xeyrinədir. Rusiya bu planı həyata keçirmək istəyir. Volodinin bəyanatında həm də Bakıya, Rusiya münaqişənin sülh yolu ilə Lavrov planı çərçivəsində həllinin tərəfdarıdır mesajı ünvanlanır, deyə Safaryan iddia edib. Politoloq Ara Papyan isə müharibə ehtimalının indi daha yüksək olduğunu bildirib. Azərbaycan böyük miqdarda silahlar alır. Naxçıvan istiqamətində baş verənlər göstərdi ki, gərginlik yüksəkdir. Mən vəziyyətin kəskinləşməsini mümkün hesab edirəm. Yeganə yolumuz müharibə olacaqsa, Azərbaycanın itkilər verəcəyini sübut etməkdir. 2016-cı ildə bu mümkün olmadı. Minsk qrupunun həmsədrləri Bakıya heç bir ittiham irəli sürmədilər. Azərbaycan Viyana razılaşmasını yerinə yetirmədi. Digər tərəfdən beynəlxalq vəziyyət də Azərbaycanın xeyrinədir. Misal üçün, bu günlərdə Azərbaycanın ABŞ istehsalı olan helikopterləri arsenalına daxil etdiyi məlum oldu. Bu, onu göstərir ki, Qarabağ münaqişəsi beynəlxalq ictimaiyyətin diqqət mərkəzində deyil və Azərbaycan bu vəziyyətdən istifadə etməyə çalışır, deyə Papyan iddia edib.